Ümumiyyətlə, qidanın təşkil olunması baxımından təhlükəsizliyi necə qorunacaq? Və əlbəttə ki, bu mövzu ilə bağlı da biz efirimizə Azərbaycan Qida Təhlükəsizliyi Agentliyinin Bakı Regional Bölməsinin rəisi Zaur Kərimovu dəvət edəcəyik. Və bütün, eləmişik, bütün suallarımızı da birbaşa Zaur bəy ünvanlayacaq. Zaur bəy, xoş gəldiniz. Xoş gəlmişsiniz, sabahınız xeyir olsun. Gəlin, öncə ondan başlayaq. Ümumiyyətlə, müşahidələriniz nə deyir? Bak, kütləvi tədbirlər zamanı, böyük tədbirlər zamanı ən çox yaranan problemlər qidalanmayla bağlı hansılar olur? Deməli, qeyd etmək istəyirəm ki, kütləvi tədbirlər zamanı əsasən qidalanmada qida məhsullarının növündən asılı olaraq risk qiymətləndirməsi aparılır, təbii ki. Burada bildiyimiz kimi qidanın keyfiyyəti və təhlükəsinə təsir edən amillər var. İlk növbədə qeyd eləyək ki, buna təsir edən amillər sanitar gigiyenik rejimdir. Təbii ki, bu qurulan mətbəxtdə qida məhsullarının emal sayəsində, saxlan sayəsində və realizasiya istiqamətində təbii ki, sanitar gigiyenik rejim qorunmalıdır. Burada həm infrastruktur baxımından sanitar texniki vəziyyət uyğun olmalıdır, həm də ki, personal baxımından sanitar gigiyenik tələblərə riayət olunmalıdır. Digər faktorlardan biri soyuq və isti zəncir prinsipidir. Yəni, qida zənciri çox mürəkkəb bir sistemdir. Bəli, təhlükəsizliyinə təsir edən amillər. Təbii ki, bildiyimiz kimi bir çox məhsullar var ki, yüksək risk qrupuna daxildir ki, hansı ki, soyuq zəncir prinsipi ilə qorunmalıdır və burada soyuq zəncir qırılması olmamalıdır. Soyuq zəncir dediyimiz, məsələn, soyudulmuş, dondulmuş məhsullardır ki, bunlar soyuducularda lazım temperaturda saxlanmalı. Emal prosesindən öncəki proseslərdə də soyuq zəncir qorunmalı. Emal zamanı sanitar qaydalara riayət etməklə emal prosesi getməli və bunun realizasiyası eyni qaydada. Eyni zamanda isti məhsullar, isti qida məhsulları. Yəni, isti qida məhsullarının da realizasiyası zamanı bildiyiniz kimi həm inventarların təmizliyindən tutmuş, personalın sanitar gigiyenik təmizliyi və realizasiya müddəti də nəzərə alınır təbii ki burada. Yəni, belə deyək də, qida məhsulları 75 dərəcənin altında olmayan isti qida məhsulları temperaturda realizasiya olunmalıdır. Və bunun realizasiya olması saatı var, 3 saat ərzində realizasiya olunmalıdır. Təbii ki, bu normalar gözlənildiyi çərçivədə, mən indi qısa əhatə eləməyə çalışdım, orada xırda detallar da var. Yəni, bunlar qorunduğu təqdirdə təbii ki, verilən qidaların keyfiyyəti və təhlükəsizliyi nəzarət altında olmuş olur və risklər minimuma indirmiş olur. Zaur bəy, ümumiyyətlə, bu yoxlanışlar hansı iaşə obyektlərində aparılır? Restoranlar, daha sonra catering şirkətləri, bəlkə bu daha hansı? Ümumiyyətlə, agentlik tərəfindən qida zəncirinin bütün mərhələlərində vacibdir. Bəli. Hər bir digər mərhələ bir obursundan hər hansısa bir üstün və yaxud da zəif tutulmur. Sadəcə olaraq KOB ərəfəsində istimai iaşə obyektlərində, mehmanxanaların qida blokunda və eyni zamanda şəhərdə, Bakı şəhəri ərazisi, Sumqayıt, Abşeron, hətta Respublikanın digər bölgələrində də tədbirlər daha da gücləndirilmişdir. Təkcə qeyd etmək istəyirəm ki, Bakı şəhər, Abşeron və Sumqayıt şəhərləri daxil olmalı 350 mehmanxanada monitorinqlər aparılıb. Bu proses ilin əvvəlindən başladılıb. Davam eləyir hələ də? Bəli, artıq mən bir rəqəm qeyd eləmək istəyirəm. İlk monitorinqlər zamanı burada major və minor nöqsanlar olmaqla 223 oteldə nöqsan aşkar olunmuşdu 350 oteldən və bunlar demək olar ki, sağlamlaşdırıldı artıq. Üzr istəyirəm, 243 oteldə. Sağlamlaşdırıldı, nə deməkdir? Yəni, sizin meyarlarınıza artıq cavab verir. Bəli, qida təhlükəsizliyi baxımından mövcud sanitar gigiyenik qaydalara deyək. Yəni, bu qaydalar bütün yaşa obyektləri üçün vacib qaydalardır. Bu qaydalara uyğunlaşdırıldı. Və 20 obyektdə, oteldə artıq son tamamlanma işləri gedir. Demək olar ki, mehmanxanalarda sağlamlaşdırıcı tədbir həyata keçirilib. Eyni zamanda Respublika ərazisi üzrə, yəni dediyim 3 bölgə, Bakı, Sumqayıt, Abşeron rayonu çıxmaqla, Respublikanın digər bölgələrində də bu tədbirlər intensiv aparıldı. 159 mehmanxanada da, Respublikanın digər rayonlarından təbii ki, təkrarlamaq istəyirəm, orada da müvafiq sağlamlaşdırıcı işlər həyata keçirilmişdir. Eyni zamanda catering müəssisələrində də eyni qaydada monitorinqlər, qiymətləndirmələr, metodik köməkliklər, uyğunsuz müəssisələrdə təbii ki, fəaliyyətlərində məhdudiyyətlər verildi. Uyğunsuzluqlar aradan qaldırıldıqdan sonra bunların fəaliyyətinə icazə verilib. Hətta qeyd etmək istəyirəm ki, şəhərdə də
yəni Bakı şəhəri, Abşeron və Sumqayıt rayonları ərazisində mövcud olan yaş obyektlərində də mütəmadi olaraq reydlər aparılır, televiziyada da işıqlandırılır bu məsələlər. Bir məqam maraqlıdır, Zaharov. Bəzən turistlər gəlir, baxmayaraq ki, çox bahalı, yaxşı restoranlarda yiyə bilsələr də onlara hər zaman street food, yəni küçə yeməyi maraqlı olur. Və biz də bilirik ki, bizdə ən məşhur street food, ən məşhur küçə yeməyi dönərdir. Və bəzi dönər obyektlərinə baxanda, yanından keçəndə insan elə vurur ki, başa düşürsən ki, burada keyfiyyətli məhsullardan söhbət gedə bilməz də. Bəs həmin yaşa obyektlərində necə, həmin dönərxanalarda və s. və bu səviyyədə olan belə deyirik, belə balaca restoranlar da deməkdir onlar olaraq. Orada necə, nəzarət aparılır mı? Təbii ki, heç bir sahə nəzarətdən kənarda saxlanılmır. Sadəcə bir məqamı vurgulamaq istəyirəm. Dönər obyektlərində əsasən son dövrlərdə bəzi məqamlarda siz də mətbuatdan da izlədiniz ki, bu bağlanan dönər xəbərlərinin görürük. Burada əsas səbəb dönərdən irəli gəlmiş. Mən sizə qeyd etmək istəyirəm. Bəzən deyirlər, ucuz dönər keyfiyyətsiz dönərdir. Mən bu ilə razılaşmıram. Bir 5%, 10% razılaşıram, amma 90% niyə? Səbəb var. Məsələn, gəlin götürək Bakı şəhərinin mərkəzi yerlərindəki qiymətlərindən kənar yerlərdəki qiymətlər təbii ki, bütün sahələr üzrə fərqlidir. İstər yaşa xidməti sahəsində, istər ticarət sahəsində, istər digər. Bu bir amil. İkinci, dönərdə qiymətin ucuz olma səbəbi ətin keyfiyyətsizdən deyil, dönərdə ətin istifadə, ingredientlər və ətin istifadə miqdarından asılı. Məsələn, elə dönər yeri var ki, 300-200 qram ət istifadə olunur dönərdə, eləsi var 70-80 qram ət vurur. Artıq bu təbii ki, qiymət fərqi yaradır. Yox, təbii ki, şübhə və bu mövqeyə fikir haçan yaranır. Baxırsınız ki, məsələn, 1 manat 50 qəpiyə dönər təqdim olunur və dönərin içində çörək bağlanmır ətin miqdarından. Və beyində sual yaranır ki, ətin kiloqramı neçəyədir və bunun içində nə qədər ət var? Axı, bu 1 manat 50 qəpiyə burada nəzərə alsaq ki, çörəyin də xərci və oradakı çalışanların digər xərcləri də nəzərə alsaq, bu çıxmaya dəyər eləmir axı? Digər bir amilə gəlirəm. Məsələn, biz bugünkü gün dönər ətinin qiymət olaraq bazarda ətin qiyməti ilə ölçürük. Qeyd etmək istəyirəm ki, emal müəssisələrində təbii ki, burada bir heyvan ətini sinifləşdirsə, əla birinci, ikinci növ. Bu o demək deyil, onun keyfiyyəti təhlükəsi zəifdir. Problem o şəraitdədir daha çox. Ətin hissələrinin qiyməti fərqli qiymətdir. Yox, onu demirəm. Siz dediniz, o problem onda belə başa düşdük ki, onun hazırlanma, o təmizlik... Texnologiyası, gigiyenasından deyil, xeyr. Xam malın qiymət olaraq. Deyək ki, heyvan ətinin boyun hissəsinin qiyməti, steykin qiyməti daha bahadır. Üzr istəyirəm. Üçüncü qrup hissəsi, yəni qarın boşluq hissəsinin qiyməti nisbətən ucuzdur. İnək əti fərqlidir, dana əti fərqlidir. Nöqsanlara çox nə məruz qalır? O qiyyəlik məsələ? Tamam, indi gəlirik, niyə icazə verilmir? Təbii ki, burada əsas səbəb sanitar rejimin pozulmasıdır. Yəni, burada ətdən deyil. Məsələn, bir misal çəkdim, bəzən görürsən ki, dönər satan, Həm müştəriyə, yəni ona yaxınlaşan istehlakçıya xidmət göstərir, yəni sifarişi götürür, ona ödənilmiş vəsaitin geri dönüşünü edir. Eyni zamanda əlinə həm pul vəsaiti dəyər, həm də dönər. Bu artıq ikincili çirklənmədir. Eyni zamanda dönər sahəsində istifadə olunan alət və ləvazımatları mütəmadi dizinfeksiya olunması. Ya da pəncərənin bağlanmaması, haradakı külək vurur, sən belə pozlu bir dönər yiyirsən. Və yaxud da ki, ikinci hal mayonez məsələsində tutaq ki, əksəriyyəti saxlayır dönər peçinin kənarında. Artıq biz onlara dəfələrlə bu istiqamətdə təlimlər keçmişik, metodik göstərişlər vermişik ki, soyuq zəncir tələb edən məhsullar soyuq zəncir prinsipindən qorunub saxlanmalıdır. Bu kimi sanitar rejim pozulduğu təqdirdə fəsadlara gətirə bilir. Sonda dönər ətindən hər kəs bunu görür ki, problem dönər ətindən. Amma problem burada sahibkarın işində sanitar rejim pozulmasıdır. Və mən fürsətdən istifadə edib çağırış etmək istəyirəm ki, bu sahədə fəaliyyət göstərən bütün sahibkarlıq subyektlərinə tək dönər yox, istima iaşə. Öz işlərində mütləq şəkildə sanitar gigiyenik qaydalara riayət etsin. Hətta işçinin əlcək belə taxması
bir çox hallarda böyük risklərin qabağını alır. Amma monitorinqləriniz nəticəsində o ətlər nə dərəcədə standartlara cavab verir? Mən qeyd etmək istəyirəm, biz monitorinqlər zamanı ətin mənşəyi və mikrobiologiyasına kimi yoxlayırıq. Yoxlayırsınız. Və sınaq nəticələri nə göstərir? Sınaq nəticələri onu göstərir ki, ətdə daha doğrusu biz dönər, hazır dönəri alırıq. Məsəl üçün, mən bir rəqəm deyim, biz 200 yaşa dönər satış yerindən nümunə götürmüşdük. Bunlardan 30-unda E-coli, yəni bildiyimiz sanitar rejim pozulmasından yaranan mikroorqanizm aşkar olundu. 200-dən? 200 dönər obyektindən 30-unda, bəli. Və bunlarda sağlam, və bunun araşdırılması aparıldı, elmi araşdırılması təqibi aparılır, haradan yoluxur, haradan gəlir, haradan düşə bilər və nəticə onu göstərir ki, burada sanitar rejim pozulması nəticəsində məhsulda həmin o E-coli dediyimiz əsasən işçidən, insandan keçə bilən mikroorqanizmdir. Əlbəttə, bu da birbaşa xəstəliyə səbəb ola bilər. Təşəkkür edirik Zaur bəy. Çox sağ olun. Çox sağ olun. Əziz dönər yemək olar mı? Yenə də evdə olan, evdə hazırlansa daha məsləhətdir. Amma mən sənə deyim ki, o qədər biz dönərdən danışdıq ki, bəlkə də bir çox tamaşaçılarımız bugün gedib alacaqlar. Özünüzü qoruyun. Özdə Azərbaycan. Amma mən bir sıra fikirlərimdə dəyişiklik oldu. Məsələn, içim mən daxil bir çox insanlar ən böyük şübhə obyekti kimi əti düşünürdüsə, amma bugün Zaur müəllim dediyi o monitorinqlərin nəticəsi biraz fikirlərimi dəyişdi ki, demək, problem daha çox o ətin olduğu yerin çirklənməyə məruz qalması və nəticə bunun ətə də bulaşmasıdır. Həm də ki, Azərbaycan Qida Təhlükəsizliyi Agentliyi tərəfindən aparılan reydlər nəticəsində bağlanan İHŞ obyektləri də insanda hansısa rahatlığı verir ki, digərləri fəaliyyət göstərirsə, demək, bunlar da yoxalmışdan keçib və artıq daha sağlıqlıdır. Yeri gəlmişkən bir daha nəzərinizə çatdıraq ki, bugün efirimizin qonağı Azərbaycan Qida Təhlükəsizliyi Agentliyinin Bakı Regional Bölməsinin rəisi Zaur Kərimov idi. Çox sağ olun, Zaur müəllim. Təşəkkür edirik biz sizə.